Selamun Aleyküm. Əziz müsəlmanlar, Allah elçisi sallallahu aleyhi və səlləmin 3 sünnəsinə əməl etməklə orucumuzu daha gümrah şəkildə yerinə yetirə bilərik. Birincisi sahur etməkdir. İkincisi orucu açarkən az yemək, mədəni çox yeməklə doldurmamaqdır. Üçüncüsü isə gecənin bir hissəsini yatmaq, gecəni yuxusuz keçirməməkdir. Səhur etməyə gəldikdə Allah elçisi sallallahu aleyhi və səlləm Buxaridə gələn hədisdə buyurur ki, təsəhharu fə innə fis-səhuri bərəkə. Səhur edin, həqiqətən də səhur yeməyində bərəkət var, səhur etməkdə bərəkət var. Təəssüflər olsun ki, bəzi insanlar səhur etmədən, sabah yeməyi yemədən, yəni sabah namazından qabaq heç bir şey yemədən oruc tuturlar, oruca niyyət edirlər və gün ərzində bu onların zəif və halsız olmalarına gətirib çıxardır. Lakin onlar Peyğəmbərin bu tövsiyəsinə əməl etsəydilər, gün ərzində orucu davam etdirmək üçün özlərində daha çox taqət hiss edərdilər. İkinci tövsiyə isə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin orucu açarkən, iftarı açarkən etdiyi əməldir. Əbu Davudda gələn hədisdə qeyd olunur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm orucunu açarkən bir neçə yaş xurma ilə orucunu açardı. Əgər onu tapmasa, adi xurma ilə açardı. Bunu da tapmasa, bir neçə qurtum su ilə orucunu açardı. Yəni, namaza kimi olurdu, diqqət yetirsək. Namaza kimi orucunu açardı sadəcə, yəni yeyib mədəsini doldurmazdı. Namazdan sonra istədiyin yerdi. Necə ki, tibbi cəhətdən də doğru etmək belədir. Lakin təəssüflər olsun ki, bəzi müsəlmanlar orucu açan kimi mədələrini yeyib içməklə doldururlar və bu da onlarda halsızlıq, süslük əmələ gətirir. Deməli, bu məsələdə də bir çox insanlar Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnəsinə müxalif olurlar. Üçüncü məsələ də gecəni yatmaq, gecəni yuxusuz keçirməmək. Bəzi insanlar Ramazan ayı boyunca gecəni yatmırlar, gecəni yuxusuz keçirirlər ki, bu da doğru deyil. Bu, gün ərzində, növbətli gün ərzində insanın zəif və halsız olmasına səbəb olur, insanda süslük yaradır. Ona görə də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnələrinə əməl etməkdə doğrudan da bərəkət var. Əgər bu 3 sünnəyə əməl etsək, hansı ki onlar qeyd etdik, birincisi sahur etmək, səhur yeməyi yemək, ikincisi orucu açarkən yemək, içməklə mədəni doldurmamaq, az-az yemək, üçüncüsü isə gecənin bir hissəsini yatmaq, gecəni tam şəkildə yuxusuz keçirməməkdir. Allahdan istəyirəm ki, bizi Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnələrinə əməl edənlərdən etsin və orucumuzu daha gümrah şəkildə əda etməyə müvəffəq etsin.